Hər vaxtınız xeyir. 6-cı sinif riyaziyyat dərsindən növbəti video dərsimizə başlayırıq. Açıq kitablarda səhifə 95-i mövzumuzun adı görürsünüz ekranda 2 sonlu çoxluğun fərqidir. Mövzunun izahına başlayacağız. Başlamaq üçün əvvəl bir neçə şeyi yada salaq. Biz bu mövzunu bilmək üçün təbii ki çoxluğun nə olduğunu bilməliyik. Sonra alt çoxluq nədir bunu bilməliyik. Çoxluqların birləşməsi nədir bunları bilməliyik və çoxluqların kəsməsi nədir bunları bilməliyik. Bu 4 dənə şeyi bilməliyik və bunlar haqqında da ətraflı şəkildə məlumatı vermişik və biz öyrənmişik 5-ci sinifdə. Kimsə yaxşı öyrənməyibsə və yadından çıxıbsa 5-ci sinif riyaziyyat dərsində bir izahı var bu mövzunun. Çoxluqlar yazsın, tapsın və bizim izahımızda bunu izləsin ki çoxluq nə idi? Bu deyim 4 dənə şey. Yəni çoxluq nədir? Alt çoxluq nədir? O yazın burada. Çoxluq nədir? Qısa-qısa yazıram mən. Alt çoxluq nədir? Çoxluqların qısa yazıram. Birləşməsi nədir? Kəsişməsi nədir? Mən indi burada qısa olaraq hər şeyi yada salacağım ki, sizə tam rahat olsun. Amma mütləq həmin mövzularda izin ki, tam beyninizdə yerisin. Yaxşı, əgər zəif bilirsinizsə, 5-ci sinifdə bunu izləyin. Mən indi yada salıram öyrəndiyim şeyləri, amma yenə də sizə yada salıram qısa-qısa. Çoxluq nə idi? Məsəl üçün nümunələrlə göstərəm, çox böyük izah vermədən A çoxluğu. A çoxluğu, çoxluğun adı nə istəyirsən deyə bilərsən. A çoxluğu deyə, B çoxluğu deyə, C çoxluğu deyə, nə istəsən deyə ad qoya bilərsən və ya sənə məsələ verəndə onlar nə istəyir ad qoya bilər. Bu heç. A, B, C hər hansı bir latın hərfini yazacaq bura. Çoxluğun içində müəyyən elementlər olur. Məsələn, 5, 3, kim nə istəyir qoyur da? 12, A, B, nə bilim, K və s. Yəni bu çoxluğun içinə hər hansı bir elementləri yığa bilərsiniz. Və element də demişkən, çoxluğun içindeki bax bunlar neler ki yoxdur. Bunlara çoxluğun elementi deyilir. Qısa-qısa ya da sarım. Bu çoxluq buydu. Bəs içindekiler neydi? Çoxluğun elementi sayılırdı. Desəm A çoxluğu və A çoxluğunun içində elementi varsa olsun. 1, 2, 3, 4, 5, 6 tane elementi var. Və hansı da elementleri 5'dir, 3'dir, 12'dir, A'dır, B'dir, K'dir. Bu formada biz çoxluğu öyrənmişdik. Qısa-qısa ya da salıram. Və bir kənarda bir dənə bunu da ya da salın. Daxildir, daxil deyil işarəsi var idi. Məsələn, biz deyə bilər ki, 5 A çoxluğuna aiddir. Bunu belə demək üçün biz belə bir işarəmiz var idi. 5, bir dəqiqə, qələmim yazmadı. Aiddir A çoxluğuna. Bak, bu işarə 5'in A'ya aid olduğunu, yəni ki, A'ya daxil olduğunu. Doğru, A çoxluğunun elementlərinin içində 5 var. Deməli, 5 A çoxluğuna aid bir elementdir. Bunu göstərmək üçün belə yazırdıq. Və ya, məsəl üçün 6. 6 A'ya daxildir mi? Görsünüz 6 yoxdur burada. Deməli 6 A'ya aid deyil, daxil deyil üçün də eyni işarənin tezindən yazırdıq, amma üstündən xətt çəkirdik. Yəni aiddir işarəsi, amma üstündən xətt, yəni ki aid deyil. Elə bir ki inkar edirik onu. Bunları yada salmaq üçün deyirəm. Hər iki mövzumuza keçməmiş. Köhnə mövzuları yada salıram. Deməli çoxluq nədir? Elementləri nədir? Bu işarələr var idi. Aiddir, aiddir və s. və s. Bunları yada saldıq. İndi keçirəm alt çoxluğa. Biz alt çoxluğu da öyrənmişik. Alt çoxluğu nə idi? Məsələn, hər hansı 2 dənə çoxluq verilib, hələ A çoxluğu buradadır. Bir dənə B çoxluğu da bir kənarda verilib. Məsəl üçün bir dənə də var B çoxluğu. Deyək, bunu bağlayayım. Deməli, B çoxluğunda var 5, 7, 3, A, 12, B, C, K, sonra gördüm, deyəcəm, 3, 12, A, B, K, 5-dir. Baxın, hər hansı 2 dənə çoxluq verilibsə, bu idi alt çoxluq. İşarə qoyumun qabağında yazıb. Bir dənə A çoxluğu var, bir dənə B çoxluğu var. Əgər A çoxluğunun hər bir elementi B-yə aid idisə, A, B-nin alt çoxluğu idi. Nə demək istəyirəm? Yəni, A-da nə varsa, B-də də onlardan varsa, yəni B-nin artığı da var. Və ya artığı yoxdur, özü bilər. Yəni, ən azından A-nın içində olan bütün elementlər B-dir ki, məndə var ya onlardan. Yəni, bu deyəndə ki, məndə filan şey var. Məsələn, bu deyəndə ki, məndə 5 var, deyirəm, məndə də var. Bu deyəndə ki, məndə 3 var, deyirəm, məndə də var. Var, 3-ü var. A deyəndə ki, mənim 12 var, deyir, məndə də var. Bu deyəndə ki, məndə A var, deyir, A məndə də var. Deyir, B var, məndə də deyir, B var. Deyir, məndə K var, məndə də K var. Yəni, A çoxluğunun hər bir elementi B-nin içində varsa, görürsən, artıqları da var. Olmasa da olardı. Amma fakt odur ki, A-nın hər bir elementi B-nin içində varsa, A, B-nin alt çoxluğudur. Bunu öyrənmişdik. Hər bir elementi, ya bunların hamısı olsaydı, bir dənə K bunda olmasaydı məsəl üçün, bunda K var, bunda K yoxdur, onda A, B-nin alt çoxluğu deyil. A-nın hər bir elementi. Hər bir elementi B-də də varsa, onda A, B-nin alt çoxluğudur. Mənasını başa düşdük və onun da işarəsi var idi, belə yazırdıq. A, B-nin alt çoxluğudur. B,
Bax belə işarə onda arxası hansına tərəfdirsə, bu C hərfinin bir işarədir. O alt çoxdur. Yəni A B-nin alt çoxdur. O daxildir ki, belə işarə yoxdur. Bu belə olsa daxildir. Yəni ki, aiddir işarəsi ola. Bax belədir. Boş C hərfi kimi biraz uzun olsun. A B-nin alt çoxdur. Bunları da öyrənmişdik ya da saldıq. Alt çoxluq nədir? Qısa-qısa yəni ətraflı şəkildə izah olsun. 5-ci riyaziyyat dərsində tapın izninizsiz bunları öyrənmisiniz. Əslində heç mən bunu deməməliyəm də. Sadəcə deyirəm ki, ürəyim rahat olsun ki, mövzuya başlayanda hər şey yadda düşmüş olsun. Bu yaxşı öyrənənlər üçün təkrardır, amma pis öyrənənlər üçün gedib oradan öyrənsin əməlli başlı. Birləşmə, qısa-qısa yazmışam burada və kəsişmə, kəsişmə öyrənmişdik 5-ci sinifdə. Çoxluğun birləşməsi nədir? Məsələn, indi bu B-ni silim, başqa bir dənə B düzəldim burada, siz rahat görə biləsiniz deyə. A çoxluğu var, əlimizdə A var da bu A, daha tezdən bir dənə çoxluğu yazmıram. Bir dənə də B çoxluğu düzəldirəm və ya C-ni istənilə deyə bilərsən də çoxlandı, bunu da öyrənmişik. B çoxluğu olsun və bunun içində də var 3, 7, 14, A, M, M və s. Və s. yox, bağladım. Bu çox elementlər var B-nin. A çoxluğu var və B çoxluğu var. Həmin bu A ilə B-nin birləşməsi nə idi? A çoxluğu ilə B çoxluğunu birləşdirəndə, birincisi, bunların birləşdirilməsini göstərmək üçün bir işarəmiz vardı, öyrənmişdik ki, bax, belə üzü yuxarı olurdu. Bu olurdu A ilə B-nin birləşməsi. Bax, bələnsin. Bu işarə amma üzü yuxarı, U hərfi deyə bilərsiniz. Üzü yuxarı olduğunda bu olurdu birləşmə və bunları birləşdirəndə nə alınırdı? A ilə B çoxunu birləşdirəndə adı üstündə birləşdirəndə hamısını götürdüm bir yerə yazdım. Bu qədər sadə. Yəni A-da nə varsa hamısını yazsam, B-də nə varsa hamısını yazsam. Məsələn, A-da nə var? Yazır hamısını. 5, 3, 12, A, B, K hamısını yazdım. B-də nə var hamısını götürüb yazıram. Amma ki təkrarlansa tezdən yazmıram. Yəni necə? Bax B-də də hər şeyi yazıram. Amma siz 3-ü götürüb bura yazmaq istəyəndə görəm artıq 3-ü yazmışam. Ona görə tezdən yazmıram. Yəni B-dəkilərin də hamısını yazıram. Amma 2 dəfə yazmırıq. Yəni birisində olan elementdən bunda da varsa onu təkrar yazmırıq. Bu cür idi birləşmə. Çox asan. Götürsən hamısını bir yerə yazırsan, sadəcə olaraq təkrarlananları yazmırdım. Amma məsələn bunu da hər şeyini bura yazmaq istəyirəm. 3-ü götürüb yazmaq istəyirəm. Görəm 3 var da burada yazmıram. 7-ni amma götürüb yazıram. Vay 7. 14-ü götürüb yazıram. Çünki burada 14 yoxdur ki 14. Virgül. A-nı götürüb yazmaq istəyirəm. Görürəm ki A onsuz da yazılıb götürüb yazmıram. M-i götürüb yazıram. Bəsən. İndi burada çoxluq bağlanır. Biraz səhifəsi oldu. Bu A oldu. A ilə B-ni birləşmiş. A ilə B-ni birləşmiş bu idi. 2 dənə çoxluq verdi. Birləşdiksə hamısını götürüb yazırdıq. Bəsən. Sadəcə olaraq təkrarları ikinci dəfə yazmırdıq. Kəsişmə nə idi? O ondan da asan idi və işarəsini də göstərəm. İndi A ilə B-nin kəsişməsini bizə deyəndə bax U hərfi kimdə ördü birləşmə? Bunun tərsinəsi üzü aşağı. Bu olurdu kəsişmə. Bunların hamısını öyrənmişik. Və kəsişdirəndə də o idi ki, hər ikisində ortaq olan. Məsələn, bax, yenə də A çoxluğu budur. Yuxarıda demişəm, B də budur da. Kəsişmə hər ikisində olanları yazırdıq. Yəni bunların kəsişmə nöqtəsi. Yəni ikisində ortaq olan elementləri götürüb yazırdıq. Yəni bunları kəsişdirəndə baxsa, bax, bunda 5 var, bunda 5 yoxdur. Ortaq deyil. Bunun 3-ü var, bunun da 3-ü var. Görürsən, hər ikisində var. Demək, bunların kəsişməsinə 3 aiddir. Hər ikisinə aid olanları yazıram bura. Burada 12 var, burada 12 yoxdur. Bunda A var, aha, bunda da A var. Ortaqdır. Hər ikisində A var. Görürsən, A-nı da götürüb yazırıq bura. Bunda B var, burada B yoxdur. Burada K var, burada K yoxdur. Demək, bunlarda ortaq yalnız 3-lə A-dır. Yəni bunda da 3 dənə A var, bunda 3 dənə A var. Yəni bunların ortaq elementləri yalnız bunlardır. Desəm onu burada vergülə ehtiyac yoxdur. Buradan bağlayayım çoxluğun işarəsini. Bu da oldu çoxluqların kəsişməsi. Birləşməsi adı üstündə hər şeyi bir yerə yazırsan, təkrarları yazmırsan, kəsişmədə ki ortaq olanları yazırsan. Və salam. Hamısını yada saldıq. Bir iki dənə də şeylər var idi, nə öyrənmişdik? Məsəl üçün, əgər bir çoxluğun içində heç nə yoxdursa biz ona boş çoxluq deyirdik. Bax, boş çoxluq bu cürdə işarə eləyə bilərdik bu cürdə. Yəni bax çoxluğun işarəsini açdım, bağladım, içi boşluqda, bax bu boş çoxluq deməkdir. Belə görsün bu da boş çoxluq deməkdir. Və demişdim çaşıb belə yazmayasınız. Açdım, aha boş çoxluğu qoydum, bağladım. Bu artıq boş çoxluq deyil. Bunun içində bir dənə işarə var. Boş çoxluq bunun bir dənə elementi var. Boş çoxluq bax bu cür olmaz. Bunun üstünə xətt çəkim. Boş çoxluq göstərmək istəsə belə açıb bağlamasın, içini boş saxlamasan və ya da bunu yazma, götür bunu yaz. Yəni bu ikisini də yaza bilərsən ayrı-ayrı halda, amma ikisini birdən yazsan bu artıq boş çoxluq olmaz. Hamısını yada saldıq. Bu hələ bizim təkrarımız idi. İndi bunu sildirəm. Keçirik çoxluqların fərqinə. İki sonlu çoxluğun fərqi. Qoy bir dənə bunu hamısını seçim, silim. Keçirik artıq mövzumuza, təzə mövzumuza. Təkrarımız bitdi. Qələmi götürürəm. Deməli, oxuyaq. Bəs fərqləri nədir? Birləşmə, kəsişmə öyrənmişdik. Fərqlərin fərqləri də o cür asan bir şeydir. Deyir ki, bu A çoxluğu ilə B çoxluğunun fərqi A çoxluğunun B-yə daxil olmayan elementlərindən ibarət çoxluğa deyilir. Tərifi birinci oxusunuz, bilirəm ki, hamınızı qəribə gəlir ki, nə deyir bu? B-yə daxil olmayan element sadəcə qəliz gəlir, qoy oturum fikirləşim, çətin bir şey yoxdur. Mövzunu indi başa salacağıq. Sonra qayıtsam tezindən, o tərifi tezindən oxuyacağım, gör necə asan olacaq sizin üçün. Birinci, mən özüm buradakiləri götürüm, köçürüm bura, bir dənə A çoxluğunu veriblər, necə veriblərsə biz də elə yazaq. 1, 2,
3 son nədir? 6, 8, 9, 12. 6, 8, 9, 12. Düzdür. Hələ köçürəm, hələ mövzuya başlamamışam. B-ni də köçürəm, sonra başlayacağım bunlar üzərində sizə izah eləməyə. Çox asandır, rahat qulaq asın. 1, 3, son nə var? 4, 5, 6, 7 düz köçürdümsə. İndi bunların çıxılması. Birinci işarəsindən başlayaq ən asan. A-dan B-ni çıxmaq üçün A-dan B-nin fərqi. Yəni ki, B çoxluğu ilə A çoxluğu B çoxluğunun fərqi demək istəyirəmsə, bax bu cür işarə edirəm. A çıxılsın B. Çıxılma necə qoyursan, bax bu cür bir işarədir. Xətti, bax bu cür. Əyri. Bu A çıxılsın B. Yəni ki, A-dan B-ni çıx demək. Birincisi bu mənasını başa düşdüm, işarəsini bildim. Bəs çıxanda necə, necə qəliz bir şey oxşar. Qəliz zat deyil. Baxın, bərabərdir. Mən sizə lor dildə başlasam, sonra qaydaya kesəndə başa düşəcəksiniz. A-dan B-ni çıxmaq o deməkdir ki, A-nın bütün elementlərini tezdən bura yazırsan, amma hamısını yazmırsan, deyəcəm də. Yəni, sən B-lə işin yoxdur. A-da nə varsa bunları yaza bilərsən bura. A-dan B-ni çıxanda A-da və B-də olan nə, ortaq nə varsa onlar silinir. Yəni necə? Nə demək istəyirəm? Bax, baxıram birlə bir ortaqdırsa, bax bir silinir, biri yazmayacağam bura. Bax biri yazmayacağam. A-nın bir-bir baxıram. Bu A-da nə var? Hamısını bir-bir yazmağa çalışsam, əgər A-dan B-ni çıxıramsa, bir yazmaq istəyirəm. Amma B-də də həmin bir varsa yazmayacağam. Keçirəm 2-yə. 2. Amma burada 2 yoxdur ki, deməli A-dan B-ni çıxanda 2 qalır. Bəsən. Bu biz nə deməkdir? Yəni birdən biri çıxanda bir yoxa çıxır da. Çıxırıq A-dan B-ni. Eyni sonda bu birdən biri çıxılır, yoxa çıxır. 2, 2-dən çıxmağa 2 yoxdur da. Ona görə 2 necə var? Qalır. 3. Burada da 3 var. Deməli bu 3 elementini yazmayacağım. Çünki A-dan B-ni çıxanda bu çoxluqdan bu çoxluq çıxanda 3-lər yoxa çıxır. Yazmayacağım. Gəlirəm 6-nı yazmaq istəyirəm. 6-nı da yazmayacağım. Çünki burada 6 var, burada 6 var. Çıxanda bunlar yoxa çıxır. 8 yazmaq istəyirəm. Amma 8 burada yoxdur. Deməli 8 qalacaq çıxma əməlindən sonra. 9 burada var, burada yoxdur. Deməli 9 da qalacaq. 12 burada var, burada yoxdur. Bunda 12 də qalacaq. Deməli A-dan B-ni çıxanda cavabda yalnız A-nın elementləri qala bilər onsuz da. Yəni deyə bilərsiniz A burada 5 var, 6 var, 7 var. Bunları hara yazaq? Onlara ehtiyac yoxdur. Əgər sən A-dan B-ni çıxırsansa, A-dan B-ni çıxırsansa, bax A-dan B-ni çıxırsansa, A-nın elementlərini yazmalısan yalnız. Bir də ki, diqqətli olmalısın ki, həm A-da, həm B-də olan element varsa onları yazma. Qalan nə varsa yaz. Yəni, indi keçirəm bir də, daha asan formasına. Yəni ki, A-dan B-ni çıxanda onların ortaq olanları var. Ha. Ortaq olanları yazma, qalan nə varsa A-da hamısını yaz. Tezdən deyirəm, A-dan B-ni çıxanda ortaq olanları yazma, amma A-da qalan nə varsa hamısını yaz. A-da, B ilə işin olmasın. B-yə bir dənə o vaxt baxırsan ki, ortaq olanları təyin edeyim deyə. Məsələn, bax, 1 ilə 1 ortaqdır. Aha, 2, 3 ilə 3 ortaqdır baxdım. 6 ilə 6 ortaqdır baxdım. Sonra bunlar ortaq deyildir, amma baxdım. B-yə bir dənə o zaman A-dan B-ni sıramsa ortaqları gördüm. Deməli, ortaq olanlarda başqa nə varsa hamısını yazarım. Bax, 2-ni, 8-i, 9-u, 12-ni. Görürsən, bax, 2, 8, 9, 12. Ortaq olmayanları yazırıq. Və A-dan B-ni çıxanda bizim əlimizdə qalan cavab o deməkdir ki, yalnız A-ya daxil olan elementlər. Yəni, A-dan B-ni çıxanda, görürsən, yalnız A-ya daxil olan elementlər qalır. Yalnız sözü nə deməkdir? Yəni, məsələn, bir də A-ya aiddir, deyəcəksin, necə yəni, bir də A-ya aiddir. Bir yalnız aid deyil de, B-yə də aiddir. Bax, 3, 3 də A-ya aiddir. 3 A-ya da aiddir, B-yə aiddir. Amma bu 2-dir yazdığımız cavablar var. Ha. 8-dir, 9-dur, 12-dir, bura yazmışıq. Ha. Bunlar yalnız A-ya aid, tekcə A-dadırlar. Başa düşdün? Bu qədər asadə. Və B-dən anısa o da eyni formada, amma bu dəfə B, bax, eyni deyiləm şeyi B üçün. B-dən çıxıram A-nı, yəni də B çıx A yazdım, birinci B-ni yazdım. Yenə də ortaq olanlara baxıram, amma bu dəfə B-dən anı çıxıram. Yəni B-də nə varsa onları yazacağım. Ortaq olanları yox, B-də qalan nə varsa ortaq olanlardan başqa onları yazacağım. Yəni gəlin də olsun 1-lər ortaqdır, 3-lər ortaqdır, 6-lar ortaqdır. Ortaq olmayan 4 var, 5 var, 7 var. Deməli B-dən anı çıxanda 4, 5 və 7 qalır cavabda. Yəni ki, B-dən anı çıxanda nə qalır? Yalnız B-yə aid olan elementlər. Yalnız B-yə. 1, 3, 6 da B-yə aiddir. Amma A-ya da aiddir. Amma bu dediklərimiz 4, 5, 7. Bunlar yalnız B-yə aid. Təkcə B-dədir bunlar. A-da yoxdur ondan. Yəni A-da 4 yoxdur, A-da 5 yoxdur, A-da 7 yoxdur. Çıxılma bu qədər sadədir. Yəni ki, bir çoxdan digər çoxluğu çıxanda ortaq olan elementləri silirsən, qalan nə elementlər varsa hamısını yazırsan B-də. Məsələn, A-dan B-ni çıxırsa A-da nə varsa hamısını yazırsan. B-dən anı çıxırsansa B-də nə varsa hamısını yazırsan. Tək ortaqlardan başqa. Bu qədər sadədir. İndi biraz kitabdan da oxuyaq, sizə tam aydın olsun. Baxın. Eyni şeyləri deyirlər. Yazılışı A çıx B, oxunuşu A çoxluğu ilə B-nin fərqi kimi oxunur? Yəni ki, A-dan B-nin fərqi. B
belə işarə yazanda yazıcı B çoxluğuyla A'nın fərqini bildirir və yalnız B'ye daxil olub A'ya daxil olmayan elementlerden ibarətdir. Bak, bu tərifini biraz başa düşürüz. A çoxluğu ve B çoxluğunun fərqi A çoxluğunun, A çoxluğunun B'ye daxil olmayan elementlerden ibarət çoxluğudur. Yəni ki, A çoxluğunun bütün elementlerini yazıram, ama B'ye daxil olmayan. 1, B'ye de daxildir, ona göre onu yazmıram. 3, B'ye de daxildir, onu yazmamışam. 6, B'ye de daxildir, ona göre onu yazmamışam. Ama qalanlarını yazmışam. Yəni ki, A'dan B'ni çıxanda A çoxluğunun B'ye daxil olmayan, bu 2'dir, 8'dir, 9'dir, 12'dir, bunlar heç bir B'ye ait deyir. B'ye daxil olmayan elementlerden ibarət çoxluğa deyilir. Artıq mövzunu başa düşəndən sonra bu tərifi rahat başa düşə bilirsən, əzbərləməyə ihtiyacı qalmır. Özünü başa düşün ki, A çoxluğu ve B çoxluğunun fərqi A çoxluğunun B'ye daxil olmayan, yəni ki, ortaqlar silini baxı, yəni B'de olanları mən silirəm də, A'nın qalan elementlerini yazıram. Odur da bayağıdan öyrəndiyim şey. Daxil olmayan ibarət çoxluğuna deyilir. Burada bayaq biz göstərmişiz nümunayı göstərir və A'dan B'ni çıxıblar bu alınıb, B'dan A'nı çıxıblar bayaqlar biz de çıxmışıq göstərmiş ki bu alınıb və iki çoxluğun fərqini Eylervin diagramı kömək ilə göstərək Eylervin de biz öyrənmişdik 5-ci sinifdə. Bax, A'dan B'ni çıxmaq o deməkdir ki, qoy mən burada da göstərəm. Əslində A çoxluğu nədir? A çoxluğu bütöv bu çevrədir. Baba bütöv bu çevrədir. Baba bu bütöv. Göstərir də üstündə ya burada da yazıb ki A çoxluğu. A'dan B'ni çıxanda bax A ilə B'nin ortaq hissəsi nədir? Bax buradır. A ilə B'ni. Bax B budur. Bu da A'dır. Düzdür, bura ortaq hissə olurdu həmişə. Bunlar öyrənmiş kəsişməsi olurdu. Deməli A'dan B'ni çıxanda B'yə də daxil olan, A'ya daxil ortaq olanlar silinir. Görsən bax silinib. Yalnız bu A kimi yer qalıb. Deməli A'dan B'ni çıxanda göstərilən hissə budur. Yəni ki A çıx B bunu göstərir. Biz öyrənmişdik bunu da yada salın Eylervenlə. Bu hissə nə idi? Bax bu hissə iki çoxluğun kəsişməsini göstərirdi. Bax bu hissə. Çünki həmin bu hissə həm A çevrəsinə aiddir. Bax həm də B'yə, bax B'nin içinə aiddir. Yəni ki həm A'ya həm B'yə daxil olanlar bunların kəsişməsini burada göstərirdi. Birləşmə bunların hamısı birdə birləşmə sayılırdı. A çoxluğu bütöv bu çevrədir, B çoxluğu bütöv bu çevrədir. Yine çıxmanı öyrənmişik. Çıxmada da bilirik ki A'dan B'ni çıxırlarsa yalnız A'ya aid olan hissə. Bax burada yazılan yalnız A'ya aiddir axı. Buradakilər isə həm A'ya həm B'yə aiddir. A'dan B'ni çıxmaq yalnız A'ya aid olan hissə deməkdir. B'dən A'da çıxmaq bax B çoxluğu deyil. Görürsən A'nı çıxıblar, ortaq olanı çıxıblar, təkcə buranı qaralayıblar. B'dən A'nı çıxanda bu A formasında hissə qalır. A'ya oxşayır. Fikir verirsiniz. Bu A deyimi də göstərmişsə birdən mən görürəm, bəlkə siz görə bilmirsiniz. Bax bunu deyirəm. Bax belə A kimi olur da. Uşaqlıqda ay çəkirdik. Bax bu cür. Bu cür bir ay olur. Bax bu da belə. Və salam. Bunlar da rahat məntiqə bu. Bax bu göz üstünə getdim. Bax bu. Bax bu. Və salam şəkillərini də bildik. Əlavə bir dənə qeydlər də veriblər. Bunu artıq özümüz də mənasını başa düşürük. Çoxluğun fərqinin tərifindən alınır ki, bir. Birincidə deyirlər ki, çoxluğun özü ilə fərqi boş çoxluğudur. Təbii ki, məsələn, hər hansı bir A çoxluğu içində nə var özü bilər. A çoxluğunun A çoxluğunu çıxanda normaldır. Eyni ədəd, ədədin özündən özünü çıxanda cavab nə olur həmişə? Sıfır da. Yəni heç nə qalmır da. Bir çoxluqdan ki özünü tezdən çıxır nə olacaq? Boş çoxluq, yəni sıfır, heç nə. Çoxluğa da heç nə biz boş çoxluq. Bax bu cür işarə qoyurduq. İkinci qayda. Bu qaydanı yəni biz onsuz məntiqlə bilirik. Əzbərləməyə ehtiyac yoxdur ki, bəziləri əzbərləyir, amma ki məntiqini bildinsə əzbərləyə ehtiyac yoxdur. İkinci qayda. Çoxluğun boş çoxluqla fərqi çoxluğun özünə bərabərdir. Yəni hər hansı bir A çoxluğundan, əgər mən çıxsam boş çoxluğu, bunu demək istəyir, çoxluğun boş çoxluqla fərqi. Deyir tezin A'ya bərabərdir. Təbii ki, normal ədədlərdə belədir. De, boş çoxluq 0 deməkdir. Deyir ki, bir ədəddən 0 çıxanda tezin ədədin özü alınır. Bax A'dan çıxıblar 0 tezin özü alınır. Ha, əla bunu da başa düşürüm. Əzbərləməyə ehtiyac yoxdur. Məntiqini tutduq. Üçüncü addım. Üçüncüdə deyir ki, qeyddə. A ilə B, bu nədir? Kəsişmə deməkdir. Üzü aşağı, bayaq yadınızda salmışdım. A ilə B'nin kəsişməsi boş çoxluq olarsa, kəsişmə nədir ki, ortaqda. Yəni bunların ortaq heç bir şey yoxdursa A ilə B'nin. Yəni ki, ortaq heç nələr yoxdur. Boş çoxluq o deməkdir. Yəni ki, bunların ortaq heç nəyi yoxdur. Bunun da elementləri tamam fərqli elementlər bunun da. Yəni ki, bunların heç bir ortaq elementi yoxdur. Deyir, bu zaman, yəni bunların kəsişməsi əgər boş çoxluqsa, A çıx B deyir A'ya bərabər olacaq. Niyə? Doğrudan da biz A'dan B'ni çıxanda baxırdıq B'de nə varsa A'dan silirdik onu yazırdıq da cavabda çıxma mənalı. Düzdür B'de ortaq nə varsa A'na A'dan həmin onları çıxırdım. Bunlar da ortaq heç nəyə yoxdur bu şərti verib mənə. Deməli A'dan ben heç nəyə çıxmayacağımsa heç nəyə belə üstünə xətt çəkməyəcəm. Tezdən A özü alınacaq da. Yəni oradakilər tezdən götürüb necə var yazacağam. Təbii ki indi B'dən də A'nı çıxanda bunların ortaq heç nəyi olmadığı üçün görək B ilə A'nın ortaq nəyisə olsun ki mən B'dən həmin şeyləri silim, bura yazım olsun bunun çıxmanın cavabı da. Ortaq heç nəyə yoxdur axı. Deməli mən bu B çoxluğunun elementlərindən heç nəyi silməyəcəm, heç nəyi azaltmayacağam. Tezdən eyni şey yazacağamsa tezdən cavab B alınacaq. Yəni ki A'dan B'ni çıxanda A alınacaq, B'dən A'nı çıxanda B alınacaq. Nə vaxt əgər A ilə B'nin kəsişməsi boş çoxluqdursa. Və salam, öyrəndiklərimizi öyrəndik, təkrarladığımızı təkrarladıq. Gəlin biraz tapşırıqlar üzərində bu öyrəndiklərimizi tətbiq edək ki,
öyrənilmiş daha möhkəm bir vəziyyəti gəlsin, çıxsın, daha da praktik olaraq yaxşı yadımızda qalsın. Başlayıram. Birinci tapşırıq. A bərabərdir, qoy yazım məndə bura. Ya bəlkə üstlərində baxaq. Baxın, burdan üstlərində baxmaq yaxşı olar, yoxsa belə. Neysə, A çoxluğunu verib, oxumuram bir, B çoxluğunu verib və C çoxluğunu verib. Birinci tapşırıq A bəndi. Bizə deyir ki, A ilə B-nin birləşməsini yaz. Bərabərdir. Birləşmə. Üzü yuxarı biləm ki, birləşmə deməkdir. A-nı da verib, B-nı da verib. Bunların birləşməsi nə olacaq? Nə var hamısını yazacağım? Hələ A-dan nə var hamısını yazıram? Bak, 22, 33. A-da nə var köçürtdüm? 66, 88, 99. B-dəkilər də onu yanına köçürəm. 11. Amma 11-i yazanda, bax, burada 11 vası tezdən yazmayacağım. Birləşmədə biləm, bax, götürdüm, 11-i də yazdım. Çünki yox idi, vergül. 33. 33-i yazmaqsınızı görəm, burada 33 var. Onu da tezdən yazmıram. 44. 44 yoxdur, burada 44-ü yazıram. Vergül. 55. 55 burada var, yoxdur. 55-i də buraya yazacağım. 66. 66 burada var, tezdən təkrar olaraq yazmayacağım. Son idi 77. 77 burada yoxdur ki. Yox, görmürəm. Mən 77-ni buraya yazacağım və sizsən. Bu da oldu bunların birləşməsi. Ola bilər kimsə götürüb belə arzılıqla yazsın ki, biz 22, 33, 66, 88, 99, 11, 44 belə yazmışıq da. Kimsə götürüb arzılıqla yazar. 11, 22, 33, 44, 55, 66, 77, 88, 99. Yerlərini bu cür dəyişər? Bəli, olar. İkisi də eyni cavabdır. Elementlərin yerinin fərqli olması heç bir burada maniyyə törətmir. Biz bərabər çoxluqla da öyrənmişik doğrudan. 5-ci sinifdə bərabər çoxluqla da öyrənmişik. Yəni bərabər çoxluq neydi? Eyni elementlərdən ibarət. Bəs yerlər fərqli ola bilər, eyni ola bilər. Fərqi yoxdur. Bunlar yenə də bərabərdirlər. Yaxşı. Elə bil ki, biz 10 nəfər uşağı məsələn, desən ki, Rasim, Əli, Vəli, o birisi bizim adımız sayılır. Birinci Əlini deyir, sonra Vəlini deyir, sonra Rasim deyir. Nə fərqi var? Eyni şeydir. Yəni bu çoxluğa aiddir hamımız. Yerimizi fərqli deməyə heç nə olmur. Onu görürəm ki, kimsə götürüb arzılıqla yazar, bilin ki, o da düz yazır, siz də düz yazırsınız. Siz deyirsiniz arzılıqla yazırsınız, siz bu cür yazırsınız. Mən niyə belə qatışıq getdim? Çünki belə daha rahatdır. Buradakı hamısını köçürürəm, 3 saat fikirləşməyəm arzılıqı. Köçürəndən sonra da başlayıram buradakiləri köçürməyə, amma təkrar oldu yazmıram. Bu qədər sadə. Keçdik B bəndinə, B bəndinə. B bəndə bizdən soruşub B ilə A-nın kəsişməsi. Çünki üzü aşağı kəsişmədi, mən artıq bunu öyrənmişəm sizdə. İndi B ilə A-nın kəsişəndə ortaq olanlara baxırdım. Bunda 22 var, burada 22 yoxdur. Deməli, ortaqdır. 33 hər ikisində var. Deməli, bunların kəsişməsinə 33 elementi aiddir. Sonra var. 66 bunda var, bunda da var. Deməli, 66 da kəsişməyə aiddir. 88 bunda var, burada yoxdur. 99 burada var, burada yoxdur və s. Deməli, bunun kəsişməsinə yalnız 33 ilə 66 aiddir. Keçdik C bəndinə. Deyib ki, mötəzidə yazıram, bax, A ilə C-nin kəsişməsi, üzü aşağı kəsişməsini tap, sonra tapdığın cavabı da B ilə birləşdir. Bu deməkdir, adi şeylərdə mötəzə necə qoydular, topluma çıxma vurmada misallarda, bu da eyni şeydir. Mötəzə yazıb ki, A ilə C, yəni ki, A ilə C-nin kəsişməsini tap, sonra tapdığın cavabla da B çoxluğunu birləşdir. Problemdir. A ilə C-nin kəsişməsi, A ilə C-nin kəsişməsini tapıram, bax, burada yazıram, bərabərdir, bunun cavabını yazıram. A ilə C-nin kəsişməsi. Hər ikisində orta olan nə var? Bunda 22 var, burada 22 var, yoxdur. 33 var bunda. Bunda 33 var, kəsişmə axtaramaq. Görmürəm. Siz də görmürsünüz yəqin ki. 66 burada var, burada var. Var, var. Bax, 66 var hər ikisində. Burada da 66 var. Burada da 66 var. Demək, bunların kəsişməsində 66 aiddir. Gömgəni də var. 88 burada var, burada 88 görən var. Mən də görmürəm. 99 burada var, burada 99 görən var, yox. Deməli, bunlarda yalnız 2 dənə 66 var, yəni kərisində 1 66, ona görə 1 dənə 66 yazırıq, ikisini də yazmırıq. Onsuz biz ki, çoxluğunca təkrar yazmırıq onsuzdan, yəni 2 dənə yazmağa ehtiyac yoxdur. Deməli, nə olacaq? Hər ikisinin kəsişməsi, yəni A ilə C-nin kəsişməsi 66-dır. Hüsusən, 1 dənə 66 var içində, bunun cavabını tapdım. İndi bunu da B çoxluğuna birləşdirmək lazımdır. Bu 66 çoxluğu ilə, bir dənə çoxluğu var içində 66 var, təkcə bir elementi var. Bunu B çoxluğuna birləşdirmək lazımdır. Bu da sizin üçün çox asandıdır. B-də nə varsa hamısını yazırsınız, yanında 66-ını yazırsınız. B-də nə var yazıram? B-də nə var? Yazıram bura bunun cavabını. B-də var 11, 33... 44, 55, 66, 77. Və bir dənə də bu 66-ını köçürməliyəm bu yanı. Çünki bunları birləşdirəm. Amma köçürəndə baxıram, burada onun beynin içində olsa 66 var. Tezindən təkrar yazmaq ehtiyac yoxdur. Birləşdirəndə təkrar şey yazmırlar. Ona görə əslində cavab elə bu alınır. Bu da elə beyni bildirir. B-dir də, 11, 30, 40. Yəni, bunu cavab belə də yaza bilərsiniz və ya bu bərabərdir, boş B çoxluğu. B də yaza bilərsiniz. Yəni, bu əməliyyatın sonunda cavab elə B çoxluğu alınır. Elementlərini də yaza bilərsiniz, B çoxluğunu özünü də yaza bilərsiniz. Yəni, bu onsuz B çoxluğu deməkdir. Biz əvvəldən bilirik ki, B çoxluğu buna bərabərdir. Bana verib belə özləri. Və sən birinci tapışıqın A bəndi, B bəndi, C bəndi. İşimiz bitdi. Və fəhəl silirəm. Burada hələm çıxmaya sual verməmişdim.
Yəni bir köhnə dəstəyimizin təkrarı oldu. Yaxşı ki, əvvəldə təkrarlamışıq ki, bax burada indi mən sizə izah eləyəndə çox çətinlik çəkmədim. Çünki əvvəldə təkrarlamışam xüsusilə. Birbaşa həll də yaza bilərdim. Mənim üçün çətin olmazdı. Amma istəyirəm ki, siz başa düşəsiniz də məqsəd odur. 2. 2-də görək nə deyir ikinci tapşırıqda. Verilmiş n bərabərdir nəsə elementlər, n bərabərdir belə bir şey. Çoxluqlarına əsasən tapaq. Birinci nəyə tapaq deyib bizə? M, bax, hani buradaydı. Çıx n, yəni ki, m çoxluğundan n çoxluğunu çıx və cavabını tap, bərabərdir. Bu da bizim üçün çox asandır. M-dən n-i çıxanda, bax, m-dir. M-də nə var, hamısını yazmağa çalışacağım. Amma m-dən n-in ortaq neysə varsa onu yazmayacağım. Bax, deyirəm. M-dən n-i çıxarkən, birinci baxıram, ortaq nə var? Burada a var, burada da a var. Baba, bunda da a var. Bunda da a var. Bunun üstündən şey eləyim, altında yer yoxdur. Sonra bax, m-də nə var? B var. Bunda b yoxdur. Burada k var. Burada da k var. Baba, bunda da k var. Burada da K var. Üstündə yazın mən. Belə işarə qoyum ki, baxanda görə bilək. Burada 6 var. Bunda 6 yoxdur. Bunda 19 var. Bunda 19 yoxdur. Görmürəm. Burada 21 var. Burada 21 yoxdur. Yəni, M-dən N-i çıxanda ortaqları tapırdım. Sonra M-də nə varsa hamısını yazdım. Təkcə ortaqları yazmırdım. Yalnız M-ə aid olanları yazırdım. M çıx N, onu deməkdir ki. M çıx N, yalnız M-ə aid olanları deməkdir. N çıx M, yalnız N-ə aid olanları deməkdir. Birinci çoxluğa aid olanlar. Bu qədər sadədir. Deməli, yalnız buna aid olanlar nə oldu? Yazıram bura. B, virgül. A ilə K-nı yazmıram. Çünki burada A ilə K burada da var. Yalnız buna aid deyil. Sonra 6, B-dən sonra yazdım? 6, virgül, 19, 21. 19, 21. Bu sualın cavabı hazır. Bizə demişlər ki, M çıx N-i tap. İndi N çıx M-i tap deyir bizə. N çıx M. Bu da nə deməkdir? Yalnız N-i aid olanları yazacağım. N çıx M o deməkdir. Yalnız N-i aid olan elementləri yazırıq. Bayaq ki, hərfi şey yavaş-yavaş beynimizə oturur. A çıx B nə deməkdir? Yalnız A-ya aid olan elementləri yazırıq. Burada da N çıx M yalnız N-i aid olan elementləri yazacağım. Vəsələn. Yəni ki, baxıram N ilə M-də ortaq nə var? A ilə K var. Burada da A ilə K var. Və bu yalnız N-ə aid deyil. Çünki A ilə K M-də də var. Yalnız N-ə aid deyil. Ona görə qalanlarını yazıram. Bax, bu M, N, 5, 7. Yazıram bura. M, N, 5, 7. Bunlar yalnız N-ə, N çoxluğuna aid olan elementlərdir. Bu da oldu N çıx M-in cavabı. Buna da işimiz qurtardı. M çıx 0. Bunu heç belə daha köçürtməyəcəm. 3 saat. M çıx 0 demirəm. M-lə, M çoxluğuna boş çoxluğun fərqi deməkdir bu. Yəni, 0 deməkdir. Yəni, M-lə, M nə deyil? Bu, M-dəki bütün elementlərdən boş çoxluğu çıxandı. Yəni, 0-ı çıxandı. Tezdən necə var qazıda? Heç çıxmağa heç nə yoxdur. Bunun özünün neyi var ki, mən ortaqda bir şey olsun silim. Tezdən nəyə bərabər olur? M-ə. Hələ yazıram M-ə. Bərabərdir, siz deyirsiniz, M-in içindəki elementləri bura köçürüb yaza bilərsiniz. M-in içindəki elementlər burada var da, vaxt gelməsin deyə mən yazmadım. Bunun işimiz bitdi. Sonra bir dənə var, M çıxılsın, mötərizənin içində M, bir dənə də belə işarə var, N. Bunları da artıq öyrənmişim, indi sözə deyəcəm. Birinci mötərizə həlləməliyəm təbii ki, M-lə N-in birləşməsi deməkdir bu, düzdür. Yəni, M-lə N-i birləşdirməliyəm, sonra M-lə çıxmalıyam bunu. Bunu əlbəttə oturub belə bir-bir birləşdirə də bilərsiniz. M-lə N-də nə varsa yazdım, tap, tap, tap. Amma vaxt gelmesin, daha asan yolunu deyim sizə. Yəni, heç vaxt aparmaq lazım deyil. M-lə N-i birləşdirəndə buradakı nə çoxluq alınmayacaq? M-də necə birləşdirir? M-də nə var hamısını yazırsan, N-də nə var hamısını yazırsan, prosto təkrarlanmaları yazmırsan. Düzdür. Deməli, avtomatik bu çoxluğun içində M-in bütün elementləri olacaqdır. Düzdür. Yəni, M-in bütün elementləri olacaq, yəni N-in elementlərindən də olacaq. Sən əsas M-in elementləri lazımdır. Bunu birləşəndə M-in elementləri içində yanacaqmı? Bəli. M-dən də M-i çıxan, bu birləşmənin cavabını çıxanda, hansı ki cavabı alacaqa, çoxluğa. Ortaq onlar silinmir, bəli. M-in bütün elementləri bunların birləşməsində yararlanan çoxluğun içində də olduğu üçün, çünki M-i N-lə birləşdiriblər, bütün elementləri burada da var da. Yəni, M-in bütün elementləri çıxılacaq da, burada olan elementlər burada olduğu üçün, hamısı ortaq olacağı üçün bunlar bir-birindən çıxılacaq, sıfır, heç nə qalmayacaq. Yəni, M-lə bu birləşmənin cavabı çıxanda heç nə qalmayacaq, cavabı olacaq boş çoxluq, heç nə biz boş çoxluq deyil. Bəsələn, birbaşa bu cür düşünüb yazada bilərsiniz. Kim istəyir, uzun-uzadı yazada bilər, lap üstə aydın olsun deyə göstərəm. M çıxılsın. Birinci bu mötərizənin cavabını yazıram bura. Bax bura. Yəni ki, M ilə N-in birləşməsi nədirsə bura yazacağam. M-dən sonra çıxsam bu çoxluğu. Və bunların birləşdirməsi nədir? Nə var? Hamısını götürürəm M-də. A, B, K yazıram bura. A, B, K 6, 19, 21. Düzdür. Sonra N-də nə var yazıram? Amma M təkrarlanan yazmayacağım. M-i yazıram o heç. M, vergül. Sonra nə var? N. N-i yazım. Ortaq yoxdur ki, yox. N, N-i yazdım. A-nı yazmayacağım. Çünki A artıq var. 5-i yazacağım. 7-ni yazacağım. 5, 7. Bu 16-dır ya belə. Vəssalam. K gəlir. K-nı yazmayacağım. Çünki K artıq var. Vəssalam. Deməli, M-lə N-in birləşməsinin cavabı oldu bu. İndi M-dən bunu çıxmaq lazımdır. M-dən bunu da çıxanda ortaq elementlər sinir. Bax, burada da A var.
Burada da A var. Silindi. Yani benim emrimden bu silindi. Burada B var. Burada da B var. Silindi. K var. K var. Silindi. Bak bu cür. Tam silinecek. Ve mən emin eləmək dəyəni yazıram axamşı çıxanda. Yəni ki, yalnız M-ə aid olanları. Bunların da çıxılmasını tapanda yalnız M-ə aid bir element qalmır. Çünki M-də olan bütün elementlər bu. Bunların birləşməsindən ki, çoxluq almamışıq. Burada var hamısı. Yəni yalnız M-ə aid olan element qalmadı. Elə bir element yoxdur ki, M-də deyim ki, bu təkcə M-dədir, o birisində yoxdur. Ona görə heç bir cavab qalmır. Buna yazırıq boş çoxluq. Bak, uzun uzadı yolunda göstərdim. Sizə bayaq birbaşa praktik yolunda göstərdim. Biraz düşünmək lazımdır sadəcə olaraq. 2 ilə də işimiz bitdi. Lövhəni silirəm. Keçək 3-cü tapşırığa. Yəni lövhəni silin təmiz. Aha, qutardı. 3-cü tapşırıq. Eylervin diaqramına əsasən müəyyən edin. Eləyərik. Eylervin diaqramı şəkilləri bilirik. İndi mən biraz üstünə təhlil edəcəm. Tam başa düşürsünüz. A bəndində nəsə oluşub bizə? S çıxılsın. K, yəni S çoxluğundan K çoxluğuna çıxanda cavab nəsə olur? Mən nə dedim işini? Bu nə deməkdir? Yalnız S-ə aid olan elementlər. Şəkli necə olurdu? Bayaq yuxarıda öyrənmişdik. A-ya oxşayan. Yəni ki, S-in içindəki A-ya oxşayan hissə. Baba bu. Üstündən gedim, sosiyalərəm. Baba bu. Düşünməyə ehtiyac yoxdur. S çıx K nə idi? Baba bu cür. Şəkildən biz bilirdik. Demişdim, bu kəsişmədir bu hissə. Bu hamısı bir yerdə birləşmədir. Və A kimi olanda bu S-dən K-nı çıxanda bu anır. Və K-dan S çıxanda bu birisi A kimi bir şey anır. Şəkildən artıq biz rahat təyin edə bilirik bunu da. Ona görə S çıx K yalnız S-ə aid olan deməkdir. Və bu hissəyə də baxan da görürsünüz, bunlar yalnız S-in içindədir. Bunlar isə həm S-ə aid, həm K-ya aid. Bax, burada olan P-lə A. Həm bu çevrə nəyəsinə aiddir? Bu çevrə nəyəsinə aiddir? Deməli, S çıx K nəyə bərabərdir? Şəkildən baxan kimi avtomatik yazıram. Burada nə görəm, hamısını yazıram. 90C9222. 90C9222. Bütün elementləri yazdım. Biz salam. Keçdim B bəndinə. Bu dəfə deyilər ki, K çıx S. Yəni, K çoxluğundan S çıx ilə. K-dan S çıx. Bu nə deməkdir? Yalnız birinciyə, K-ya aid olan elementlər. Yalnız K-ya aid olan elementlərdə bu A kimi hissədir. Bak, K-dakı bu A kimi hissədir. Və sizə, yəni M12-4-54 yazıram bu üçün nədir? M12-4-54. Gəl deyəm, kimsə bunların yerlərini fərqli yaza bilər. Heç bir problem yoxdur orada. Biz götürüb 4-12-54 M yazar. Nə fərq var ki, yerlərinin fərqli olmaqda heç bir əhəmiyyət yoxdur. C bəndim, keçdim. Bu dəfə nə yazıblar? S, belə işarə, özüm deyirəm, hələ mənası, sözü düşünən, sözü bir dənə də K. Bu nə deməkdir? S ilə K-nın birləşməsi, üzü yuxanlı birləşməkdir, üzü aşağı kəsişməkdir. Birləşməkdir, sökün bir sözü, birləşməkdir, şəkildən baxanda nə var hamısını yazıbəsəm. Bayaq demişdim, bax, birləşmə idi. Burada bunlar hamısı birdir, birləşmə sayılır bu ikinə çoxluğun. Deməli, nə görürsün, hamısını yazırsınız? C, görəm, 99-222, 99-222, sonra nə görürəm? P, A, nə görürsən, hamısını yazırsan? P, A, da, o hissəsi, bu hissəsi yox. Sonra M, 12, 54, 4. M, 12, 54, 4. Başqa işinə qalmadı ki, yox. Və sağım, nə var, hamısını yazırsan? Bu da oldu birləşmələri. Keçdik C bəndinə. Bu dəfə deyiblər, K ilə S-in kəsişməsi. Üzü aşağı olanda, bax, belə olanda bu kəsişmə deməkdir. Kəsişmə nə idi? Hər ikisinə aid olanları yaz. Əla, hər ikisinə aid olanları şəkildən bilirdim ki, bax, bu hissədir. Bax, bu hissədir. Niyə? Çünki həmin bu hissə S çevrəsinin də içindədir. Bu hissə S-nin içindədir. Bu S-ni belə çəksin, görürsün ki, bu hissə onun içində düşür. K-nı da çəksin, görürsün ki, bu K-nı da içində düşür. Deməli, həm K-ya, həm S-ə aid olan hissə deməkdir. Və sonra kəsişmə də şəkildən artıq biləm ki, P ilə A-dır bunların kəsişməsi. Düşünməyə ehtiyac yoxdur. Sonra, nə idi? C bəndi idi. C, D ilə Y qalıb. Keçdim D bəndinə. Bu dəfə deyiblər ki, S, belə işarə, mötərizədə, sonra S, bu, belə. Özüm hələ mənasını deyirəm ki, düşünək bir yerdə. Mötərizənin içini birinci hərləm eləm. Bu nə deməkdir? S-dən K-nı çıx. Yəni, yalnız S-ə aid olan elementlər deməkdir. Düzdür, bu da S-dir. Deməli, mən S-i nə ilə birləşdirəcəm bu S-i? Bu mötərizənin cavabı ilə. Bu mötərizənin cavabı nədir? S çıx K. Yəni ki, yalnız S-ə aid olan elementlər. Yalnız S-ə aid olan elementlər nə idi? Bax, bu A kimi hissə. Yəni, S-i birləşdirəcəm mən nə ilə? Bu mötərizənin cavabını artıb. S çıx K budur. C 99 222. C 99 222. Deməli, S çoxluğuna bunu birləşdirmək lazımdır. Bərabərdir. İndi S çoxluğu onsuz da S çoxluğunda nə var? Baba, S çoxluğunda nə var? Birləşdirə nə yazırıq? S çoxluğunda nə var? Hamısını bura yazıram. Düzdür. Sonra buradakiləri də götürüb onun yanını yazıram. Əlki təkrarlansa tezdən yazmıram. Onsa bu C99222 S-in içində var da. C99222. Yəni, bunları birləşdirəndə tezdən S-i özü alınacaq. Qoy, lap göstərəm sizə. Sizə tam aydın olsun.
Yani sen S sınavını birleştirirsen S sınavı var hamısını yazıram. Bak C, virgül, 90, virgül, 9, virgül, 222, virgül. Bak P, A da ayda bütün çevredir ya. S çoxluğu bütün çevre. P, A. Bunları da yazıram. P, virgül, A. Və bunun bütün elementlerini yazdım. Buna birleştirirəm. Bu çoxluğun. Bu çoxluğun bütün elementlerini buraya yazmağa çalışıram. Baxın C'ni yazmak istedim. Görürüm C var. Tekrar yazmam olmaz. 90 görürüm var. 9 yazmak istedim. Görürüm tekrar var. Yazmıram. 222 görürüm var. Ona göre de bunu böyle bağlıram. Sonra cevabım olur bu. Bu yazdığım da hele S'dir. Var. C, P, A, 9, 90, 222. Var. C, P, A, 9, 90, 222. Hamısı buradır. Yani bu cevabı böyle de yazabilirsin. Ve beraber de hele S çoxluğuna bu cür de yaza bilərsən. Bu neçə D bəndi idi? Keçdik Y bəndinə. Y bəndi. Deməli yaz bunu böyüdüm ki yer çatsın. Deməli Y bəndində köçürəm buranı yazıblar. S bu cür işarə, mötərizədə bu cür işarə. Nə deməkdir bu? K-dan S-i çıx, yəni yalnız K elementlə aid olan elementləri tap mötərizəyə görə. Sonra S-i birləşdir həmin tapdığın çoxluqla. Hala. S birləşməlidir. Birinci mötərizənin cavabını tapıb buraya yazıram. Yəni K çıx S. K-dan S-i çıxmaq nə deməkdir? Bak, bu A kimi hissəyə aiddir də. K, yalnız K-ya aid olan hissələr. Bak, bu A. Məsələn M12 4 54 yazıram bura. M12 4 54. Və indi S ilə bunu birləşdirməliyəm. S ilə. Bak, S ilə. Bütöv S ilə. Bunları birləşdirməliyəm. Necə olur cavab? S-də nə varsa hamısını yazıram. C 90 9, 222, P, A. Bak, burada ne var? Hamısını yazdım. Hamısını yazdım. Görürsün. S ile bu çoxluğu birleştirelim. Bakın. Burada ne var? Hamısını buraya götürürüm. Tekrarlamam aşağıya. M. Görürüm M yoxdur. Onsa M'i de yazıram bura. 12. Görürüm burada 12 yoxdur. 12'ni de yazıram bura. 4. Görürüm olsa burada 4 yoxdur. Virgül 4 de yazıram bura. 54. Görürüm burada 54 yoxdur. 54 de yazıram bura. Bu da oldu. Bunun cevabı. Ama aslında bu S ile. S ile. Fikir verin. K'nın K çıx şey neydi? K çıx S. Yəni yalnız K'ya aid olan elementler bu. Bir dana başqa rənglə göstərim ki, laf rahat görəsiniz ne demək istəyirəm. Bax S neydi? S bütün bu qırmızı çevre idi. K nədir? K'da ki bax bu ay kimi hissədir. Düzdür bax bu ay kimi hissədir. Bax bu ay kimi hissə. Düzdür bax bu. Bu bu ay kimi hissə. Pis gündə çəkdim ama bildiniz. Bu qırmızı ilə bunu birləşdirmək, hələ bunların hamısını birləşdirmək deməkdir. Əslində bu size neyi verdi? S ile K'nın birleşmesini verirdi. Bak fikir verin. S ile K'nın birleşmesi yukarı tapmamışdı. C 99, 222, P, A, M, 12 ne bilim ne bak. Eyni cevaba gelip çıkmışıq. 54, 4. Burada prosu yerlerine fark yazmışam. Heç bir fark yoxdur yerlerinin. Eyni cevaba gelip çıkır. Bunu elə böyle müzakirə edin üstündən ki size tam aydın olsun. Ve salam. Üçüncü tapışırığın da bütün bəndlərini həll edik. Sinin bunu keçək dördüncü tapışırığa. Sildik. Qələmi götürdüm. Qırmızı elim tezdən qələmi. Keçək dördüncü tapışırığa. Biraz bunu böyüdüm. Dördüncü tapışırıq. Orada A bəndi var, B bəndi var. Taparıq bir-bir. Oxuyaq bizi. Qəsəbədə 180 ailə yaşayır. Əla. Başa düşdünüz bu cümlənin. 180 ailə var. Bir tane qəsəbə var. Kənd var. Orada 180 ailə var. Onlardan 65-in həyətində it var. Əla. 73-ün həyətində pişik var. 33 ailə həyətində isə həm it, həm pişik var. Belə yazın da rahat olsun deyə sizə. Eləm A bəndi zad yazmıram. Bax, qeydləri belə aparam. Ümumilikdə 180 ailə var. Qeyd aparam. Ailə neçə dənədir? 180 baxanda rahat görün deyə. Sonra deyib ki, 65 həyətində it var. Hansı itlər 65 həyətdədir. Yəni 65 nəfərin həyətində it var. 73-ün həyətində pişik var. Pişik. Pişik. 73 nəfərin həyətində pişik var. Bax yazdım, bilim. 30 ailə həyətində həm it, həm pişik var. Bax i p yazıram da həm it, həm pişik hər ikisi. Yəni həm iti, həm pişiyi olanlar neçə nəfərdədir? Neçə ailədədir? 33. Bunu da qeyd apardım qeydləri. Görsəm sonra suallar verir. Bax buna uyğun suallara cavab verəcəm. Bax A bəndi. Deyir həyətlərdən neçəsində yalnız it var. İt neçə həyətdə idi? 65. Düzdürmü? Amma sual odur ki yalnız it var. Yəni ki bəli, 60 həyətdə it var, amma bu 60 həyətin bəzisində həm it, həm də pişik var axı. Başa düşürsünüz, yəni 60 həyətdə it var, məsələn bizim həyətdə it var, amma 50 gün həyətində də it var. Bu 65 ailədən bir sayılır da 50 gili. Amma 50 gili də it də var, pişik də var. Bu da mənə soruşur ki, yalnız it saxlayanlar deyil. Məsələn, mən yalnız it saxlayanlara aidəm. Mənim həyətim təkcə bir dənə it var, pişik saxlamıram.
Yalnız it saxlayanlar, Rasim kimiləri soruşur. Başa düşürsünüz? Demək deyirəm, hə, o ümumi 65 nəfərin həyətində it var olmağına. Amma bu 65 ailədən 33-ünün həm it, həm pişiyi var. Bunu əvvəldən verir baxın mənə. Mən bu həm iti, həm pişiyi olanlar da bunun içində gedir hal-hazırda. Çünki bunların da iti var. Amma mənə yalnız it saxlayanlar lazımdır. Ona görə it, pişiyi olanları çıxardıram. Həm it, həm pişiyi olanları 65-dən çıxacağam. 65-dən 33 çıxıram, cavab olur 30 gibi oldu mənim A bəndimin cavabı. Keçdik B bəndinə. B bəndə dedi ki, həyətlərinin içində yalnız pişik var. Eyni məntiqlə düşünəcəyəm ki, 73 dənə həyətdə pişik varsa, amma bəzilərində həm pişik, həm it var axı. Mənə yalnız pişik saxlamaq lazımdır. Ona görə həm it, həm pişik olan 33 ailə var. Bu 73-dən 33 çıxsam cavab olacaq 40 və deyəcəm ki, hə bax 40 nəfər var, 40 ailə. 40 ailə yalnız pişik saxlayır. Deyəcək, axı necə 73 idi? Sən onu cavab verəcəksən ki, 73 ailə pişik saxlayır saxlamalı. Amma o 73 ailədən 33 nəfəri var ha, 33 ailə var ha. Ona həm iti, həm pişiyi var. Bizə isə sual verir ki, o 33-ü qoy qırağa. Sən bizə yalnız pişiyi onlar deyilən. Ona iti də var, pişiyi də var. Sən bizə yalnız pişiyi onlar deyilən. Və B bəndində işimiz bitdi. Keçdik C bəndinə. Həyətlərdən neçəsində nə it, nə də pişik var. Aa, heç bir, hansı həyətdə, neçə həyətdə nə it, nə də pişik var. Bu zaman nə edəcək? Birincisi gəlin, biz sabah ki, neçə həyətdə it, nə pişik var. Yəni, it, pişik, axı bir heyvan var, bu ikisindən birisi var və ya ikisi var, fərq yoxdur. Axı bunun bir dənə heyvanı var, ya itdən, ya pişikdən, ya da hər ikisindən. Neçə ailədə? Bunun üçün biz nə edirdik? 65 həyətdə it var, üstə gəl, 73 həyətdə pişik var, belə topluyurduq. Sonra nə edirdik? Çıxırdıq kəsişməsini. Yəni, 2 dənə çoxlu topluyub, sonra kəsişməsini çıxırdıq. Məntiqin də deyirəm niyə? Çünki sən 65 ilə 73-ü toplayanda əslində bu 33 nəfər var ha. Bu həm it, həm it, həm pişik saxlayaraq bu 33 nəfəri 33 ailə. Bunun içində 100% var. Düzdürmü? 65 ailənin içində 100% var 33 nəfər. Çünki həm it, həm pişik saxlayırsa, it, it saxlayanların adını sayanda bu 33 ailənin adını sayırlar. Çünki bunlar da it saxlayır da. Pişiklə saxlayanların adını sayanda bu 33 ailənin adını yenə də burada sayırlar. Çünki bu həm it, həm pişik saxladığı üçün bu siyahıda da var. İndi sən bu 65 ilə 73 toplasan ümumi ailənin sayını tapmayacaqsın. Niyə? Çünki bu 33 nəfəri sən hər ikisində yazmısan. Başa düşünün, yəni bu 30 ailə orada yazmışsa, burada yazmışsa. Bunlar mı bir dənə ailə sayılarda? Məsələn, bizim ailə deyil, həm burada yazıb, həm burada yazıb da. Bütün ailənin sayını tapanda mənim ailəmi sən niyə 2 dənə sayırsan ki? Başa düşünün. Ona görə 33 burada 2 dəfə toplandığı üçün bir dənə 33 artıqdır. Yəni onsa 33 nəfər burada sayılıbsa, burada 33 sayılmamalıdır. Ona görə bundan 33 çıxmaq lazımdır. 63 73 çıx 33. Bu cür tapırdıq. Bunu da öyrənmişik, öyrənməyinə sadəcə məntiqi tezdən yada saldım. Bunları toplayanda cavab olacaq 138 toplayanda 138-dən 33-ü çıxanda cavab olacaq 105. Deməli 105 ailədə heyvan saxlayırlar. İt saxlayan var, pişik saxlayan var, it pişik ikisini bir yerdə saxlayan. Axı 105 ailədə var. Amma sual o idi ki, həyətlərin içində nə it, nə də pişik var. Yəni ki, heç bir heyvanı olmayan. Deyirəm, aha, bana bizə məlumat vermiş ki, ümumilik 180 ailə var. Bu 180 ailənin 105-i heyvan saxlayırsa, 180-dən çıxacağım 105-ini və deyəcəm ki, bu 105-lərdən başqa qalan nə ailə varsa, bunlar nə it saxlayır, nə pişik saxlayır. 180-dən 105-i çıxanda cavab olur 75. Bu da oldu bizim C bəndinin cavabı. Nəhayət bu səhifə ilə işimiz bitdi. Yenə də deyirəm, hər şeyə ətraf şəkildə izah verdim, amma yenə də 5-ci sinifdə keçdiyimiz mövzu ki, yoxdur. Mən yenə də izahını verdim qısa olaraq bir dərsin içində. Amma ona ayrı-ayrı dərslər, tapşırıqlar həll olunub. Mən izahı verdim. Amma sən baxanda dərsin, aydın mən bunları bilmirəm, yaxşı öyrənməmişdim. Rasim dedi, amma tam beynimə oturmadı. Başa düşdüm, amma praktik olaraq həll eləyə bilmirəm axı hələ də. Çünki mən onları başa düşdüm, sonra tezə mövzuya keçdi Rasim. Belə düşünürsənsə, o sənin səhvindir, bu bir. 5-ci sinifdə yaxşı öyrənməmişsən. Amma o da problemdir. İndi öyrənə bilərsən, əlbəttə öyrən. Keç, hələn bu dərsi öyrənmə. Keç, bir yarım saat, 40 dəqiqə sərf elə. O 5-ci sinifdən o dərsləri tap, izlə, tapşırılan da işlə, hələ o köhnə dərslərin, qoy beyni və otursun, praktikə sürətləşəsən, hansı ki çoxluq nədir, birləşmə nədir, kəsişmə nədir, alt çoxluq nədir, bunları öyrən, sonra gəl bu mövzunu öyrən, görəcəksən su kimi həll edəcəksən, yaxşı? Və salam, video dərsi burada bitirdik, növbəti video dərsdə görüşərik, diqqətinizə görə çox sağ olun, sağ olun.